Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Məğlubiyyəti bir türlü həzm edə bilməyən Ermənistan ordusu təxribat törətməkdə davam edir. Müdafiə Nazirliyinin verdiyi məlumata görə avqustun 6-sı saat 12:45-dən etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərdən Naxçıvan Muxtar Respublikası Sədərək rayonu istiqamətindəki Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Cavab ateşi ilə qarşı tərəf susturulub, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır, deyə nazirlikdən bildirilib. Bugün Ağdam şəhərində Anamanın daha bir əməkdaşı minaya düşüb. Anamadan verilən məlumata görə minaya düşən Əliyev Fərid Əlimusoğlunun vəziyyəti normaldır. O, həkim müayinəsindən keçirilib. Baş beyin kompüter tomografiyası icra edilib, eyni zamanda gözləri müayinə olunub. Agentlikdən verilən məlumata görə, zərər çəkmişin başında və gözlərində heç bir ciddi xəsarət yoxdur. Partlayış zamanı ətrafa yayılan torpaq dənəcikləri gözlərindən təmizlənib, müvafiq profilaktik tədbirlər həyata keçirilib, vəziyyəti stabildir. Murov dağının altından 23 kilometrlik avtomobil tuneli çəkiləcək. Bu barədə məlumatı bugün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Avtomobil Yollarının İstismarı və Təmiri Baş İdarəsinin rəis mavini Hidayət Rüstəmov bugün keçirilən briefingdə deyib. Həmçinin deyib ki, sözü gedən müəssisə tərəfindən Toğanalı Ömər Aşırımı Kəlbəcər Avtomobil Yolunda aparılan lazımi təmir işləri nəticəsində müdafiə, sərhət və digər qoşun növlərinin hərbi nəqliyyat vasitələrinin eyni zamanda dinc əhalinin fasiləsiz hərəkəti təmin edilib. Rəis Mavini deyib ki, Mirov dağının altından çəkiləcək uzunluğu 23 kilometr olan tunel Toğanalı Kəlbəcər avtomobil yolundan bütün il boyu fasiləsiz və təhlükəsiz istifadəyə imkan verəcək. DİTİXAN-ın həbs etdiyi Mədəniyyət Nazirliyinin tabeliyində olan Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin keçmiş rəisi Zakir Sultanovun cinayəti üzrə məhkəmə prosesi başlayıb. Məhkəməyə hakim Zeynal Ağayev sədrlik edib. Məhkəmədə Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidməti zərər çəkmiş kimi tanınıb. Dövlət Xidməti məhkəməyə mülki iddia təqdim edib. Məhkəmə vaxtı məlum olub ki, Zakir Sultanov Dövlət Xidmətinə vurduğu ziyanı tam ödəyib. Zərər 5 milyon manatdan çox olub. Sultanov zərərin 4 milyon manatı nəqd şəklində ödəyib. 600 min dollarlıq əmlakı və 130 min, eyni zamanda 10 min və 20 min dəyərində olan əmlaklarına da həbs qoyulub. Sultanov həmin əmlakların zərərin əvəzi kimi hesablanmasına razılıq verib. Zakir Sultanov bugünə kimi Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Təcridxanasında saxlanılırdı. Məhkəmə vaxtı onun vəkilləri Sultanovun Bakı İstintaq Təcridxanasına köçürülməsi ilə bağlı vəsailət təqdim edib və məhkəmə vəsadəti təmin edib. Lakin buna baxmayaraq, Zakir Sultanovun ev dustaqlığına buraxılması barəsində qaldırılan vəsadət təmin edilməyib. Xatırladaq ki, Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin rəisi Sultanov Zakir İmranoğlu Azərbaycan xalqının çox əsirlik mədəni irsi və sərvəti olan tarixi abidələrin və mədəniyyət nümunələrinin qorunması, bərpası, rekonstruksiyası və mühafizəsi üçün zəruri işlərin görülməsi məqsədi ilə dövlət büdcəsindən ayrılan vəsaitləri mənimsəməkdə suçlanır. Bugün Milli Məclisin sədri Sahibə Qafarova İran Prezidenti Seyid İbrahim Rəisi ilə görüşüb. Görüşdə Azərbaycan-İran münasibətləri müzakirə olunub. İran Prezidenti bildirib ki, İran-Azərbaycan münasibətləri arzu edilən səviyyədədir və İranın özəl şirkətləri Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin bərpasında iştirakı hazırdır. Prezident həmçinin əlavə edib ki, İran Azərbaycanın təhlükəsizliyini öz təhlükəsizliyi hesab edir. İki ölkə iki tərəfli və
regional müstəvidə, o cümlədən təhlükəsizlik sahəsində əməkdaşlıq edə, iki ölkənin maraqlarını sıx və effektiv koordinasiya edə bilər. Milli Məclisin sədri Sahibə Qafarova isə öz növbəsində Azərbaycan Prezidenti İlham Əliyevin salamlarını İranın Prezidentinə çatdırıb. Qafarova rəisinin prezidentliyi dövründə Azərbaycan-İran münasibətlərinin daha da inkişaf edəcəyinə əminliyini vurğulayıb. İlin 27-sində maşın bazarında axtarışda olan şəxsin özünü qumbara ilə partlatması nəticəsində yaralanmış polislərdən biri. Səbail rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməliyyat müvəkkili polis kapitanı Elşin Səfərov dünyasını dəyişib. Polis kapitanı ilə bugün vida mərasimi keçirilib. Mərasimdə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov və Nazir Mavinləri iştirak ediblər. ABŞ Prezidenti Joe Biden cümə axşamı minlərlə Hong Kong sakininə Çinin nəzarətindəki əraziyə deportasiya olunaraq repressiyalarla üzləşməkdənsə, ABŞ-da yaşamaq üçün 18 aylıq sığınacaq təklif edib. Biden Pekinin Hong Kongda demokratiyaya qarşı 14 aylıq baskınını da tənqid edib və Hong Kong sakinlərinin ABŞ-da qalması və işləməsinə icazə verməyin ABŞ-ın xarici siyasətinin marağında olduğunu deyib. Prezident sərəncamın nə qədər insanı həyat edəcəyini açıq lakin Biden administrasiyasının yüksək vəzifəli rəsmisi ağır cinayətlər törətməkdə təqsirli bilinmiş şəxslər istisna olmaqla ABŞ-da yaşayan 330 min Hong Kong sakininin əksəriyyətinin ölkədə qala biləcəyini deyib. Biden sərəncamda keçən il azı 100 müxalifət siyasətçisi, fəal və etirazçının müxtəlif ittihamlarla Çin rəsmiləri tərəfindən saxlandığını, 10 mindən çox şəxsin isə hökumət əleyhinə etirazlarla əlaqə qədər başqa ittihamlarla həbs edildiyini bildirib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti günəşli olacaq, şimal qərb küləyi əsəcək, gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 24-27, gündüz 35-39 dərəcə isti, Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu, nisbi rütubət 60-65, gündüz 25-30% təşkil edəcək. Abşeron çimərliklərində şimal qərb küləyi əsəcək, gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27, cənub çimərliklərində isə 27-28 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında isti hava şəraiti fonunda zəif küləklərin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq meteohəssas insan üçün əlverişsiz olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, yağış yağacaq. Səhər bəzi dağlıq ərazilərdə duman olacağı gözlənir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə isti. Bəzi yerlərdə temperaturun 42 dərəcəyə qədər qalxması gözlənilir. Dağlarda isə gecə 16-21, gündüz 28-33 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.